Abşeron rayon icra hakimiyyətinin təşkilatçılığı ilə müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, xalqımızın ümumilli lideri Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü Masazır kəndində qeyd olunub. Masazır kənd məktəblərinin, uşaq bağçalarının və digər təşkilat əməkdaşlarının iştirak etdiyi tədbirdə ümumilli liderin əziz və unudulmaz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Dahi şəxsiyyətin parlaq xatirəsinə dərin ehtiram ifadə olunub. Tədbirdə çıxış edənlər qəlbi daim vətən eşqilə döyünən, bütün varlığı ilə xalqına bağlı olan, istiqlal yolumuzu və istiqbalımızı nurlandıran, millətini zamanın sərt qınaqlarından yüksək məharətlə çıxararaq hər bir çətin vəziyyətdən ən düzgün çıxış yolu tapan müdrik lider Heydər Əliyevin Azərbaycan tarixindəki və beynəlxalq arenadakı yolundan, o cümlədən demokratik hüquqi dövlət quruculuğunda, ölkəmizin qüdrətlənməsində, xalqın rifahının yüksəlməsində, misilsiz xidmətlərindən və dünya siyasətinə verdiyi töhfələrdən danışıblar. Müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Heydər Əliyevin mənalı həyatından, çoxşaxəli fəaliyyətindən ətraflı bəhs edilib. Bildirilib ki, şərəfli ömür yolunu ölkəmizin tərəqqisinə və millətimizin parlaq gələcəyinə həsr edən ümummilli lider, dövlətçiliyin ideologiyası siyasi əsaslarını yaratmaqla xalqı əsl müstəqilliyə qovuşduraraq hafizələrdə əbədi yaşarlıq qazanıb. Azərbaycanın müasir tarixinin həlledici dönüş nöqtəsi hesab olunan bu böyük qayıdışdan sonra vətən müharibəsinin, eləcə də müstəqilliyimizin itirilməsi təhlükəsinin qarşısı qətiyyətlə alınıb. Ölkənin iqtisadi və siyasi böhrandan xilasını təmin edən digər zaruri tədbirlər görülüb. Bununla da Azərbaycan sürətli inkişaf yoluna qədəm qoyub. Daha sonra məktəb və uşaq bağçalarının hazırladıqları ədəbi bədii hissə təqdim olunub. Sevgini! Xanım Mircəfərli, Nizami Rəstov, Kamil Quliyev, Dünya TV.